Gündəmə aid ən son xəbərləri Xəbər Bucağı kanalından əldə edə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Təcrübəli dənizçi, uzaq səfərlər kapitanı Əjdər İsmailov vəfat edib. Referansaz xəbər verir ki, bu barədə Əl-Report ə Azərbaycan Xəzər Dəniz Gəmiciliyi X-dən ASKOV bildirilib. İsmailov Qafur Məmmədov adına Bakı Dəniz Yolları Məktəbini bitirib. 4 illik təhsil ocağını öz bilik və bacarığı hesabına cəmi 2 ilə başa vurub, o, karyerasında da yaşıdlarından seçilib. Təhsilini başa vurandan sonra təyinatla Azərbaycan Xəzər Dəniz Gəmiciliyinə gəlib. 1966-cı ilin martından başlayan iş həyatı 2013-cü ilə kimi davam edib, ilk vəzifəsi kapitanın rol köməkçisi olub. 1974-cü ildən sonra vəzifə pillələri ilə daha sürətlə irəliləyib. Kapitanın o köməkçisi, baş köməkçisi və nəhayət kapitan vəzifəsinə yüksəlib, Azərbaycan Xəzər Dəniz Gəmiciliyinin əksər gəmilərində və zavodlarında işləyib. Dəniz nəqliyyatı sahəsindəki xidmətlərə görə müxtəlif fərmanlarla təltif olunan Əjdər İsmailov Prezident İlham Əliyevin sərəncamı ilə Ətərəqqiyə medalına da layiq görülüb. ASKO rəhbərliyi və kollektivi adından kapitan Əjdər İsmailovun vəfatından kədərləndiyimizi bildirib, yaxınlarına başsağlığı verib.